bura şah bulaqdır. Artıq buranın yavaş-yavaş öz əvvəlki vəziyyətinə qaytarırlar. Ağdam sakinlərinin hissə-hissə rayona səfərləri burada yekunlaşır. Bunlar burada yemək yeyirlər. Bunun üçün qəşən şərait də yaradılıb. İnşallah tezliklə hər yer minalardan təmizlənsin, yollar açılsın. Amin. Allahın köməkliyi ilə bax, ürəyi istəyən dursun minsin maşınına, gəlsin burada gözəl havada, bu gözəl təbiətdə. Amin. Bu kababdan yesin. Vallah, biz də bişirək tökək. Bəli, bəli. Doğunca yesin, halal xoşlar olsun. Bəli, bəli. Yasinlər, o gözə görünməz Allah tezliklə. Əlinizə, qolunuza qüvvət. Çoxlu sağ ol, çox sağ ol. Allah bu torpağın bərəkətini şükür ki, özünə yenidən qaytarıb. Amin. Min şükür. Amin, qurban olun torpağımıza, Azərbaycanımıza. Tezliklə hamı gəlsin, sizin bişirdiyiniz bu dadlı yeməklərdən yesin. Amin. Sağ ol, çox sağ ol. Xanım da orada kutab pişirir. Bəli, bəli, o da kutab pişirir. Bəh, bəh. İnşallah qismət olsun. Amin. Yaz ayında o bizim o gözəl otlardan bişirilən kətədən gəlib yeyək. Amin. İnşallah. Allah prezidentimizə birinci dəyməsin. Ordumuza. Ordumuza dəyməsin. Şəhidlərimizə rəhmət eləsin. Rəhmətlərimizə Allah rəhmət eləsin. Onların qan bahasını alıb torpaq. Amin. Allah hamısına rəhmət eləsin. Çox gözəl də payız rəngləri var burada. Möhtəşəm hava var. Bax, burada bulağı düzəldiblər. Daha əvvəl mən bir neçə dəfə gəlmişəm çəkilişlər zamanı. Aşağıdan biz əyirib su götürürdük, su içirdik. İndi belə qəşəng bir hovuz düzəldiblər. Həmin suyu yönləndiriblər bura. Artıq aşağıya o göl kimi yerə düşməyə ehtiyac yoxdur. Bax, buradan hamı gəlib su götürə, su içə bilər. Orada da belə gözəl dekordaşlar qoyulub. Qəşəng oturacaqlar yerləşdiriblər. Yemək yemək üçün yaxşı şərait yaradılıb. Elə bil ki, yazdır. Yuxarı başını qaldırırsan payızdır, aşağı baxırsan yazdır.
cincilim, yonca, təzə tər otlar, çiçək. Orada, burada. Buradan da gəlir. Orada bulaq var. Baxın, çəkiblər ora. Oradan rahat götürə bilərsiniz.